Diplomat günü münasibətilə Rusiyanın Ermənistandakı səfiri Sergey Kapurkin Qribayedovun İrəvandakı abidəsi önünə gül dəstəsi qoyub və erməni diplomatlarının da məzarlarını ziyarət edib. Rusiya səfiri ziyarətindən sonra erməni və rus xalqlarının dostluğundan, strateji maraqlarından və Rusiyanın Ermənistanla əməkdaşlığı qiymətləndirilməsindən danışıb. Erməni mediası isə Rusiya səfirini tənqid edərək onu qeyri-səmimilikdə ittiham edib. Erməni icmalçı Akop Badalyan isə çox əsrli Ermənistan-Rusiya dostluğundan bəhs edən Rusiya səfirinə belə bir sual verib. Sənin qardaşın Abel hardadır, Kapurkin? İcmalçı verdiyi suala da elə özü cavab tapmağa çalışıb. O qeyd edib ki, qardaşlar arasında yanlışlıq ola bilər. Stat. Ancaq bir qardaşın digər qardaşın məkirli ölüm hökmünü imzaladığını və təxminən 100 il bu hökmün öhdəliyini bəyan etdiyini təsəvvür etmək mümkündürmü? Söhbət 2021-ci ildə 100 ili tamam olacaq məşhur Rusiya-Türkiyə müqaviləsində gedir. Bu müqaviləyə sadiqliyi andı, Rusiya rəhbərliyinin Atatürklə dostluqda tanınması çətin ki, 100-cü ilə çatsın. Amma artıq səsləndirilən vədlər sənin qardaşın Avel hardadır Kapurkin sualını verməyə bütün əsaslar verir. Və ya qardaşınız Avel kimdir? Üstəlik həqiqət anı, ermənilərin məhvinə gətirən 100 illik müqavilə yaxınlaşır. Statın sonu. Göründüyü kimi erməni mediasının Rusiya səfirini topa tutması bir daha onların xəbis sifətini ortaya qoyur. Ən azından ona görə ki, onlar erməni dövlətinin var olmasına görə bugün Rusiyaya minnətdar olmalıdırlar. Xüsusən də Rusiya diplomatı olan Qribayedova. Çünki məhz Qribayedovun sayəsində ermənilər Türkiyədən, İrandan Qafqaza köçürüldülər və 19-cu əsrdə ermənilər Azərbaycanın əzəli ərazilərində kütləvi şəkildə məskunlaşmağa başladılar. Sonrakı dövrdə də Qafqazda Azərbaycan türklərinin ərazilərində yoxdan erməni dövlətini yaratdılar. Rusiyanın köməyi ilə 1920-ci ildə Ermənistanın ərazisi xeyli genişləndirildi və bütün bunlara görə onlar Qribayedova minnətdar olmaq əvəzinə onun ruhuna hörmətsizlik edirlər və Rusiyanı borclu çıxarmağa çalışırlar. Məsələyə münasibət bildirən Azərbaycan Milli İstiqlal Partiyasının baş katibi Arzuxan Ərzadənin sözlərinə görə bu bütün ermənilərə xas olan xarakterik nankorluqdur. Bu baxımdan bu kiməsə təəccüb gəlməməlidir. Ermənilər tarixən öz hamilərinə qarşı həmişə nankor olublar. Bizans imperiyası dönəmində onlara sığınıblar. Osmanlı imperiyası qurulandan sonra isə türklərə sığınıblar. Elə ki, Osmanlı zəiflədi, başladılar yaşadıkları dövlətə xəyanət etməyə və dövlətin qanunlarına qarşı çıxmağa. Bənzər münasibəti Rusiyada qarşı bugün sərgiləyirlər. Çünki ermənilər üçün müqəddəs heç nə yoxdur. Hansı ki, Qribayedov sayəsində süni şəkildə Qafqazın demografik tərkibi dəyişirdi. O vaxt Çar İmperiyası türk dünyasına qarşı məqsədyönlü şəkildə belə siyasət aparırdı. Zamanla öz məqsədlərinə naildə oldular. Ancaq bunun qarşılığında ermənilər Rusiyaya minnətdar olmaq əvəzinə fərqli mövqe ortaya qoyurlar. Bu da onların xəbis hislətindən irəli gələn bir şeydir. Son vaxtlar erməni mediasında Rusiyaya qarşı silsilə xarakterli tənqidi materiallar dərc olunur. Bu tendensiya 2 il əvvəl ölkədə baş verən hakimiyyət dəyişikliyindən sonra daha da genişlənib. Ermənilər hesab edirlər ki, Rusiyanın sayəsində onlar öz ərazilərini genişləndirə biliblər. Artıq Rusiya onlara elə də lazım deyil. Əsas məsələ bugün iqtisadi inkişafdır. İqtisadi inkişafı isə qərblə qurulan əlaqələrdə görürlər. Bax, bütün bunların kökündə dayanan əsas faktorlardan biri də məhz budur.